Davam edirik. İrəvana səfəri zamanı qərəzli fikirlər səsləndirən Belçikanın Xarici İşlər Naziri Hacı Allahbib ölkəmizə səfər edib. Belçikalı nazir avqust ayı ərzində Azərbaycana qarşı bir neçə dəfə qərəzli fikirlər səsləndirib. Əgər nəzərə alsaq ki, Belçika gələn il Avropa İttifaqına sədrliyi edəcək, o zaman həmin dövrdə nümayiş etdirəcəyi mövqenin konturlarını artıq indidən müəyyən etmək çətin deyil. Ermənistan Respublikasının sülh gündəliyinə sadiqliyini vurğulamaq istəyirəm. Sizə bildirməliyəm ki, biz Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi ilə bağlı yeni təkliflərimizi Azərbaycan tərəfinə təqdim etmişik. Nikol Paşinyanın açıqlamasına Xarici İşlər Naziri Ceyhun Bayramov Belçikalı həmkarı Hacı Allahbib ilə birgə mətbuat konfransında münasibət bildirdi. Nazirin sözlərinə görə, Ermənistan tərəfi Azərbaycandan təqdim olunan şərhləri 30-60 gün arasında özündə saxlayır. Lakin Ermənistan tərəfi şərhlərini göndərəndən bir neçə gün sonra mətbuata çıxaraq, biz Azərbaycana şərhlərimizi göndərdiyi başlığı ilə anonslar verir. Bu günləri Ermənistan tərəfi və Ermənistan başnaziri düşünürəm ki, növbəti bir rekorda imza atıb. Çünki bir qayda olaraq onlar belə elanları 2-3 gündən sonra mı edirdilər? Bu günləri isə mən sizə onu bir fakt olaraq deyə bilərəm ki, şərhlərin növbəti paketini bizə göndərəndən 40 dəqiqə sonra onlar mətbuata bununla bağlı böyük bir açıqlamalar verdi, hansılara ki, siz də deməli burada qeyd etdiniz. Mənə görə bu hansı tərəfin prosesə nə qədər ciddi yanaşdığını düşünürəm ki, eyni şəkildə nümayiş etdirir. O ki, qaldı Belçikalı nazirin Avropanın Azərbaycana qarşı ikili yanaşmasına, Hacı Allahbib münaqişə tərəflərinə gələcəyə baxmağa tövsiyə edib. Bu 30 ildə nəyin baş verdiyini başa düşürəm. Amma gəlin, gələcək üçün jest edək. Jest edək ki, bizim uşaqlarımız bizi gələcəkdə yaxşı xatırlasın. Sülh xalqın, adi vətəndaşların həyatının yaxşılaşdırılmasına xidmət etməlidir. Çünki müharibənin ilk qurbanları adi vətəndaşlardır. Sülh həm Ermənistan, həm Azərbaycan, həm də bütün dünya üçün vacibdir. Belçikalı nazirin belə bir açıqlamasına isə Ceyhun Bayramovun cavabı özünü çox gözlətmədi. Azərbaycanlı diplomat bildirdi ki, yanvar ayından etibarən Belçika Avropa İttifaqına sədrliyi edəcək və rəsmi Bakı Belçikanın sədrliyi dönəmində Azərbaycana qarşı ikili standartların şahidi olmaq istəmir. İstəyimiz və gözləntimiz ondan ibarətdir ki, ən azı növbəti dövrlərdə, növbəti illərdə biz çox istərdik ki, ölkəmizə qarşı İkili standartların şahidi olmayaq. Və biz bilirik, Avropa İttifaqının bir sıra ölkələri deyək ki, separatçılığın təşviq olunmasına nə qədər həssas yanaşırlar. Və biz bu həssaslığı həm Avropa ölkələri üz ölkələr daxilində, hansı bir ərazilərdə separatçılıq baş qaldıranda ona qarşı hansı addımlar və hansı sərt qərarlar və bəyanatlar verilir. Ceyhun Bayramov onu da əlavə etdi ki, Ermənistan tərəfindən separatizm meyillərinin, siyasi manipulyasiyaların humanitar məsələlər donaltında təqdim olunması Avropalı həmkarlar tərəfindən asan qəbul edilməməlidir. Süleyman Həmidov, Namiq Ağayev, İTV Xəbər.